Salam hər vaxtınız, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov həmişəki kimi bəzi məqamlara toxunmaq istəyirəm. Deməli, ikinci Qarabağ döyüşləri başlamamışdan əvvəl hamı bilirdi ki, Bakıda Türk səfirliyinin qabağında Azərbaycan xalqı Türk qal, bizə dayaq ol. Belə lozunqlarla mitinglər keçirilirdi. Mən bu vaxt əlimə bir nömrə düşdü, bu Azərbaycanın xanım deyim ona artisti, xanım sözü yaraşmır, küçə qadını. Əsl ona yaraşır, fakta mən deyəcəm. Yığdım Mətanət Əsədovunu. Dedim, Mətan xanım, siz də xalq, sizi xalq seçib də, xalqın müğənnisisiniz də. Niyə çıxmırsınız? Qayıtdı, mənim nəyimə lazımdır. Başqa söz demədim. Deməli, bu günləri YouTube portal saytında qabağıma bir balaca məqalə düşdü. Bu Mətanət Əsədova deyir ki, Qarabağ mənim nəyimə lazımdır, ağılları olaydı gedməzdi. Hə, bax, indi üzümü tuturam. Həmin o küçə qadını, həmin üzümü tuturam o əxlaqsız, tərbiyəsiz, efillərdə əyninə paltar giyməyib, döşlərini qabağa verdi, səslü qabağa verdi. Həmin o Mətanət Əsədovu, şortu, hələn orada, bugünə kimi ikinci Qarabağ savaşında şəhid olan qardaşlarımızın qırxı çıxmayıb, orada yaralananların hələm yaraları sağalmıyor. Hələ də orada bu soyuq havada səngərdə olan qardaşlarımız var. Sən o həmin o şəhidlərinin bazılarının, analarının, yoldaşlarının, eləcə də yaralılarının, eləcə də döyüşənlərin, valideynlərinin ailəsində olan xanımların atılan dırnağı döyürsən. Əl dırnağı da hayif deyə, atılan əyaq dırnaqları döyürsən. Zındır, bu nə deməkdir? Gərsən, Maksud Mahmudov birdən yalan deyir. Mən bu yaxınlarda Vasif Məhərrəmli müğənni ilə doğrudan da biraz sərt nəsə çıxış eləmişdim. Telefondan özüm yığdım onu danışamda. Vasif Məhərrəmli eləmədən danışdı ki, mən utandım. Kaş şov biznisdə Vasif Məhərrəmli mənim əmmə oldu, daimə oldu. Onun mədəniyyətində bütün hamısı olaydı. Amma əslan bir-iki dənəsi kişilərdən elə mədəniyyətdə ola bilər. Kişilərin bir hamısı bir-ikisini çıxmağına qeydi, xanım şov biznes müğənniləri də bir-ikisini çıxmağına, hamısı pastel soska xalqı artistləri, soska artistləridir. Sən yalnız belə harınlamsan, Mətanət Əsədova, deyirsən ki, mənim nəyimə lazımdır? Haradadır sənin Füzulidən, bütün Füzulləri başına dönərəm mən, gözlərə aydın olsun, Füzuli alındı. Haradadır sənin Füzulidən olan efirdə deyən ki, Mətanət İskəndərli, bağışlayın, Mətanət Əsədova mənim bacımdır. Manav, küçə qadını bacın, elə fahişə bacın bu günləri sənin torpağın alınması uğrunda vuruşan şəhidlərimizin, yaralılarımızın orada bugünkü gün oranı qoruyan qardaşlarımızın haqqında bu sözü deyir. Sən yaxşı olansan, haradasa biraz Qarabağda sondan sonra hamımız danışandan sonra jestlər çox elədir. Belə fahişələrdən sənə bacı olmaz. Koronavirusdan Allah şəfavı versin. Bu nətər olur ya? Bu şov biznesdəki bu mətanətlər. Oyun Mətanət İskəndəri. Ayın 27-si sentyabrda Qarabağ 2-ci savaşı başlayır. Bu Türkiyədə konsert verir. Onu mən işıqlandırdım. Mən Maksud Mahmudov. Siz hər şeyinizi pula satmışsınız o heç. Heç olmasa torpağı, heç olmasa bayrağımızı, heç olmasa şəhidlərimizə hörmət edin. Ay bu şərəfsiz şov biznesdə olan iki mətanətlər. Yalan danışır ha. Vasif Məhərrəmli Allah şahidi. Mətanət İskəndəri efirdə, telefonda konferans elədi Vasif Məhərrəmli. Elə çıxırdı ki, nə deyirsiniz, Avropada siz olanlar, söz deməsin, yaxşı edəmişəm də. Sən Avropada yaşayan, başını Azərbaycandan haqsızlığa görüb, götürüb gedən Azərbaycanın balalarının bir yeri ola bilmərsən. Mətanət Əsədova. Sən yaxşı qadın olsaydı, bütün gün YouTube-da o video var, oturmuşsan, araq vurursan, ağzına, üzvə söylürlər. Sən bu sanda, bunu mən demirəm, YouTube-da bütün xalq baxdı. Sən ikinci kərəm deyirəm,
sən Azərbaycanlı belindən yox, erməni belindən gəlmişsən. 90-cı ildən bugünə kimi, daha 89-dan bugünə kimi nə qədər bizim şəhidlərimiz var. Sən əgər deyirsən, mənim nəyimə lazım, ağırları var idi gedməzləri. Pürüm sənin qeyrət və namusu var. Sən ancaq efillərdə səsvin əvəzinə döşünü belə qabağı verib oynada bilərsən yarı paltarla. Şərəfsiz qadın. Taxsır səndə də öyle. Sizin axsaqqalınız Moskvada Polad Bülbüloğlu. Onu axsaqqalı üzürsən. Keçi saqqal, pişik saqqalınız. Əgər durub orada deyəndən sonraki Qarabağ, Xankəndinə muxtar mədəniyyət vilayəti verilməlidir. Əgər sizin bu müğənniniz Hayfa Bülbüldən belə qatıqlayandan sonra səni kimi mətanətlər, küçə qadınları əlbəttə belə deyərsiniz. Şov biznesin bir-ikisi qadın, bir-ikisi kişisindən uzaq. Sizə şov biznes əhli yox. Sizə şov soskalar yaraşır. Ağzımdan artıq ifadələr yenə işlətdimsə, hamınızdan üzr istəyirəm, əziz izləyicilər. Belə şərəfsizlərə, belə qeyrətsizlərə, belə hər şeyini pula satanlara bu sözlər layiqdir. Sağ olun.